Şamaxıda isə qardaş qardaşa silah çəkib. Ov tüfəngi ilə doğma qardaşını güllələyib öldürən 45 yaşlı Azad Rəşidzadə onun həyat yoldaşına da güllə atıb. Qolundan yaralanan qadın xəstəxanaya çatdırılıb. Qanlı hadisə və ehtimalları sıradakı reportajımızda. Hadisə ötən gün axşam saatlarında Şamaxı şəhərinin Hüseyin Ciddi küçəsindəki 74 nömrəli evdə qeydə alınıb. 45 yaşlı Rəşidzadə Azad Əli oğlu ailə münaqişəsi zəminində aralarında baş verən dava zamanı ov tüfəngi ilə qardaşı 49 yaşlı Azər Rəşidovu güllələyib. Ağır xəsarətlər alan iki uşaq atası Azər Rəşidov hadisə yerindəcə dünyasını dəyişib. Baş verən qətil zamanı əlində silah olan Azad Rəşidzadə onun qarşısını kəsən öz həyat yoldaşı 34 yaşlı İbadova Möminə Əlişah qızına da atəş açaraq onu qolundan yaralayıb. Möminə İbadova Şamaxı Mərkəzi Rayon Xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Sağ əlin odlu silah yarası, birinci barmağın odlu silah amputasiyası diaqnozu müəyyən edilmiş və xəstə birinci cərrahi əməliyyatı birincili cərrah işləmədən sonra şöbəyə qəbul olmuşdur. Hal-hazırda vəziyyəti kafidir. Məlumata görə uzun illərdir ki, Rusiya Federasiyasında yaşayan Azad Rəşidzadə bu günlərdə bacısı oğlunun toy mərasimində iştirak etmək üçün Şamaxıya gəlib. Hadisəni törədərək qaçan Azad Rəşidzadənin tutularaq istintaqa təhvil verilməsi üçün əməliyyat axtarış tədbirləri davam etdirilir. Faktla bağlı Şamaxı rayon prokurorluğu tərəfindən cinayət işi başlanılıb.